Bakıda idman zalında ölü tapılan fitness məşqçisinin ölümündən əvvəl çəkdiyi video yayılıb. İdman məşqçisi 1991-ci il təvəllüdlü Teymur Məmmədrızayev ölümündən bir neçə saat əvvəl zalda məşqini lentə alıb. Həmin video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Qeyd edək ki, hadisə baş verən zalın sahibi Ceyhun Vəliyev açıqlamasında idmançının epilepsiya xəstəliyindən əziyyət çəkdiyini deyib. O bildirib ki, ekspertizanın rəyinə görə Teymur Məmmədrızayevin epilepsiyası tutub və vəfat edib. Məsələ ilə bağlı baş prokurorluqdan bildirilib ki, idman məşqçisi Teymur Məmmədrızayevin Səbai rayonu ərazisində yerləşən idman zalında ölməsi faktı ilə bağlı rayon prokurorluğunda araşdırmalar aparılır.